Bismillahirrahmanirrahim ve bihi nesta'inu innehu hayru nasirin ve mu'in. Hamduke Allahümme ni'mel mevla ve ni'mel nasir, ni'mel hadi ve ni'mel vekil. Sümme salatu ve selamu ala seyyidina ve nebiyyina Ebil Qasimil Mustafa Muhammed sallallahu aleyhi ve aleyhi ve sellem ve lânud daim ila a'daihim ecma'in minel âne ila qiyam yevmiddin. Siyema bagiyetillah fil aradin arvahuna ve arvahul alemine li turabi maqdamihil fida. Amma ba'd qâlellâhul hakim fi muhkemi kitabihil kerim. A'udhu billahi mineşşeytanirracim. Huvellezî enzeles sekînete fî qulûbil mu'minin. Allah Tebarek ve Teala müqəddəs Qur'an-ı Kerim'in Fəth surəsində 4-cü ayədə buyurur. Huvellezî enzeles sekînete fî qulûbil mu'minin. Allah o Allahdır ki, rahatçılığı, səkinəni, aramlığı möminlərin qəlblərinə nazil elədi. Başqa bir ayə Ali İmran surəsində Allah Təbarək və Teala buyurur: "Sənulqi fi qulubillezine kafaru ar-ru'b." Buyurur ki, biz tez onlar ki kafir olublar, onların qəlblərinə qorxu və vəhşət salarıq. Bu iki dənə ayə təxminən bəşərin həyatını tənzimləyən bir ayədir. Xüsusilə bu zamanda insanlar ki, stres əsrində, iztirab, pərişanlıq, nigaranlıq, vəhşət, qorxu, bu əsrdə, belə bir əsrdə yaşayırlar və təxminən demək olar ki, bütün insanlar aramış əldə eləmək üçün, rahatlıq əldə eləmək üçün sığınırlar müxtəlif vasitələrə. Bəzi adamlar elə bilirlər, rahatlıq budur ki, geçsinlər yoga ilə məşğul olsunlar. Bəzi adamlar elə bilirlər ki, var dövlətlə, gözəl, geniş ev, minilər, maşınlar, bahalı geyimlər, bahalı iş yerləri özünün üçün qazanmaqla insan eləyə bilər, özünə rahatlıq gətirsin. Düzdür, onun da təsiri var insanın rahatlığında. Amma aramış və rahatlıq insanın daxilindən qaynaqlanır. Bunun zahiri təcəmmülatla, gözəlliklə, zinətlərlə heç bir əlaqəsi yoxdur. İnsanın rahatlığı hissidir. Hiss daxildən qaynaqlanır. Gərək insan birinci daxilin rahatlandırsın. Daxil rahatlanmasa, zahirdə olan bütün var dövlət, təcəmmülat, gözəlliklər, hər nə ki bizim yaşamağımız üçün ehtiyacımız var ona, bunların nə qədər çox olması sənə rahatlıq gətirməyəcək. Rahatlıq insanın daxilindən qaynaqlanır. Aramış insanın daxilindən qaynaqlanır. Deyir, bir tacirlə, böyük tacirlə bir dərviş yol yoldaşı olmuşdular. Gəldilər, gecə yatmaq üçün bir çadır qurdular. Dərvişin bir dənə xirqəsi var idi, əbası var idi. O əbanı qoydu çöldə. Tacirin də bir dəvə yükü, xurcun dolu, pulu, cəvahiratı falanı var idi. O da qaldı dəvənin üstündə. Bunlar girdilər, çadırda yatdılar. Səhərə kimi bu dərviş yatmadı. Hey, o tərəfə döndü, bu tərəfə döndü, o tərəfə döndü, bu tərəfə döndü. Tacir ayılanda dərviş dedi, sən nə rahat yatmışdın, mən səhərə kimi yatanmadım, dedim, birdən oğru gələr bizim mallarımızı oğurlayar. Tacir ona dedi, sənin orada bir malın yoxdur ki, sən niyə yatmırdın? Sənin orada bir dənə yun geyimin var idi, dəridən, o sufilərin geydiyi bir yun paltarın var idi. Sən onun dalıcaydın, səhərə qədər yatmadın, o qəbanın, ridanın dalıcaydın. Yəni, sənin bu aləmdə olan varın, dövlətin birdən o yun geyim idi, çöldə qalmışdı. Ona görə yatmadın. Mən isə bütün var dövlətimi orada dəvənin üstündə saxlamışdım, rahat yatdım. Yəni, fikrim budur ki, insanı rahatlandıran da o var dövlət deyil, onu narahat eləyən də o var dövlət deyil. Bəzən insanın kiçik bir dənə, heç nəyi olmaz, balaca bir mülkü olar, o mülk onu narahat eləyər. Bəzən insanın hər nəyi olar, onu narahat eləməz. Bunlar rahat eləməkdə, narahat eləməkdə insanı rol oynamırlar. Qısa rol oynayırlar, cüz'i rol oynayırlar, kiçik rol oynayırlar. Böyük rolu insanın rahatlığında, narahatlığında nə oynayırsa onu Qur'an-ı Kərim açıqlayır bizim üçün. Allah Təbarək və Teala Qur'an-ı Kərimdə birinci olar ki, bu dünyada qorxu onların qəlblərinə düşər. Allah onları misal vuranda deyir ki, onlar çünki küfr əhlidirlər. Biz onların qəlbinə rob və vəhşət salarıq. Hər nəyləri onlar qorxarlar. Uhud müharibəsində nazil olub bu ayə. Uhud müharibəsi
hicrətin 3-cü ilində. İslam Peyğəmbəri Məkkədən Mədiniyə hicrət eləmişdi, orada özü üçün hakimiyyət qurmuşdu. Məkkəlilərlə bunların arasında bir savaş oldu. O savaş ki, hicrətin 3-cü ilində oldu, o Uhud savaşı idi. İslam Peyğəmbəri birinci savaşda Bədirdə onları məğlub eləmişdi. Onlar getmişdilər, böyük ordu yığmışdılar, gəlmişdilər İslam Peyğəmbərinin üstünə. Peyğəmbər də mübarək bir ordu ilə gəlmişdi. Uhud bu savaşın adı buna görə deyilir ki, Uhud dağının ətəyində oldu bu savaş. O Uhud dağının qırağında bir yer var idi. Kafirlər oradan nüfuz eləyə bilərdilər. Nüfuz eləyə bilərdilər İslam qoşununa. İslam Peyğəmbəri, Allahın səlamı olsun ona, bir neçə nəfər insanı ayırdı və bunlara dedi ki, siz qalacaqsınız orada. O yer ki, oradan onlar uçurum yerdən, sıldırım yerdən gəlib o dağın dibindən keçə bilərlər, bizi mühasirəyə ala bilərlər. Bir neçə nəfəri orada saxladı. Onlara dedi ki, siz oradan oxçular filan dayanın, onlar oradan keçə bilməsinlər. İslam qoşunu qələbə çalanda bunlar qaçdılar, onlar elə bildilər orada dayananlar, mühafizəçilər da biz udmuşuq, qələbə çalmışıq, gedək birdən bizə qənimət çatmaz. Gəldilər qənimət götürməyə, müşriklər gəldi bunları oradan dövrəyə aldılar. Dövrəyə aldılar, həmən vaxtı Peyğəmbərin 70 dənə böyük iman eləyən səhabələrindən Uhudda şəhid oldular, canlarını verdilər. Onlardan biri Həmzə Seyyid-i Şühəda idi. Bunlar ki, orada qayıtdılar, gəldilər, müsəlmanları məğlub elədilər, bu həddə çatdı. Tam öldürə bilmədilər, çoxu qaçdı. Əli ibn Əbi Talib orada çoxlu yara aldı, Peyğəmbər özü yara aldı. Bu savaş dayandı bu formada. Qaydanda birdən müşriklər, Əbu Sufyan dedi ki, biz düz eləmədik. Biz gərək onların hamını öldürəydik. Orada bir dənə də müsəlman qoymayaydıq diri qalmağa. İslamın kökün qazaydıq. İslamın rişəsini qurudaydıq gərək. Əbu Sufyan bu fikri dedi, gəlin qaydaq, gedək onların hamısını öldürək. Qoymayaq, Muhammed də sağ qalmasın, sallallahu aleyhi ve sellem, onlardan bir nəfər də sağ qalmasın. Bunlar qayıtmaq istəyəndə Allah onların qəlbinə bir qorxu saldı. İslamı yaşatmalıydı Allah. Bir qorxu saldı. Orada ayə nazil oldu, Peyğəmbərə buyurur Allah, sənulqi fi qulubillazinə kəfəru ər-ru'b. Onlar ki, kafirdirlər, təzədən istəyirlər, gəlsinlər sənə tərəf hücum eləsinlər. Buna baxmayaraq ki, onların gücü çoxdur, təcəmmülatı var, silah sursatları var. Amma biz onların qəlblərinə bir qorxu saldıq. Sənulqi ələ qulubillazinə kəfəru ər-ru'b. Biz onların qəlbinə ru'b və vəhşət saldıq. Qorxu saldıq onların qəlbinə ki, onlar da sənə tərəf gəlməsin. Bu qorxudan sonra Əbu Sufyan və onun tərəfdarları geri qayıtdılar da gəlib İslama hücum eləmədilər. Və təbiidir, orada Allah da öz əmrin vermişdi, müsəlmanlar da tam halda özlərin toparlamışdılar və hücuma hazır vəziyyətə. Onlar ki, hətta deyir, bir-birinə yaralılar, bir-birinə söykəndilər. Dedilər, biz dayanacağıq, savaşa gəlirlər, gəlsinlər. Allah bu ayədə buyurdu ki, onlar ki, kafir olublar, nə qədər onların hər nəyi olsun, onlarda bir rahatlıq olmaz. Qəlblərində səkinə olmaz. Müqabilində Fəth surəsindəki 4-cü ayədə buyurur, Huvəl-ləzi ənzələ səkinətə fi qulubil müminin. Allah, o Allahdır ki, möminlərin qəlblərinə səkinə və rahatlıq, aramış nazil eləyib. Yəni Allah təbarək və təala Allahı tanımaqla Allahı tanımamaq arasındakı fərqi göstərir bu ayələrdə. Görürlər ki, kafirdirlər, onların qəlblərinə ru'b, vəhşət, qorxu, həyəcan, stres, depressiya bunları salarıq. Və onlar ki, mömindirlər, biz onların qəlblərinə bütün çirkinlikləri qəlblərindən uzaq eləyərik və onların qəlblərinə səkinə nazil eləyərik. Rahatlıq nazil eləyərik. Allah təbarək və təala bəşərlə ilk danışığında Həzrəti Adəm və Həzrəti Həvva salamullahi əleyhimə ilə danışanda Qur'an-ı Kərim Allahın dilindən belə nəql eləyir. Buyurur, Allah onlara buyurdu ki, Oskun əntə və zavcukəl cənnə. Adəmə dedi ki, ey Adəm, sən və sənin ailən, xanımın cənnətdə sakin olun. Bu sakinlik, oskun feili əmr feilidir. Sakin olun. Sakin olun, səkinə sözü bunun içində yatır. Sakin olmaq, məsələn deyirlər, filan kəs filan yerin sakinidir. Sakinlik bu deyil, insan gəlsin orada oteldə qalsın. Yaxud insan gəlsin orada, məsələn, bir dənə yer tapsın, bir gün, 2 gün orada gecələsin. Sakin olmaq budur ki, onun orada bir rahatlığı var.
özünə görə bir ağırlığı var, evi var, eşiyi var, həyatı var, məskunlaşıb orada. Bu söz səkinə sözündən aramışı var, rahatlığı var. Adəmə dedi ki, Adəm, sən və sənin xanımın sakin olun cənnətdə. Yəni, burada yaşasız, burada səkinə olacaq. Əgər Adəm o tərki olanı eləməsəydi, bura gəlməsəydi, bu stresslər, istirablar heç biri yox idi. Səkinə var idi orada. Çünki Allah demişdi ki, uskun əntə və zəvcikəl cənnə. Sən və sənin xanımın cənnətdə səkinə tapıb aramışla orada məskunlaşın və yaşayın. Allahın bəşəri ilk sözü də bu olmuşdu, aramlıq tapın. Demək, Qur'an-ı Kərimin ayələrinə əsasən Allah Təbarək və Teala'nın ona iman eləyənlər üçün bir hədiyyəsi var. Onların qəlblərinə aramış salar. Xüsusilə bu zamanda, yaşadığımız əsrdə ki, stresslərlə dolu bir əsrdir. İnsanlar texnologiya nə qədər insan üçün işində sürət gətirib, işi asanlaşdırıb, amma asayiş gətirməyib. Texnologiya düzdür, bugün bizim buradan 1000 kilometrlərlə uzağa irtibat yaratmağımız üçün, əlaqə yaratmağımız üçün telefon falan, bütün vasitələrlə tez bazar eləyə bilirik, işimizi həll eləyək. Aya, bunlar bizim həyatımıza bir rahatlıq gətiribmi? Aramış gətiribmi? İşimizi asanlaşdırıb, həyatımızda bir asayiş varmı? Həyatımızda bir sükunət, sakinlik, o məskunlaşma, səkinə anlamında varmı? Yoxdur bunlar. Texnologiya bunları bizə gətirməyib. Texnologiya bu ilə yanaşı bizə problemlər yaratmağı öyrədib. Fars dilində bir ata sözü var, atalar sözü deyirlər, durud bər şotor, mərg bər motor. Salam olsun dəviyə, ölüm olsun texnologiyaya, motora, motor əsrinə, ölüm olsun. Niyə? Çünki motor əsri bizi üçün bir şey gətirməyib. Texnologiya əsri düzdür, bizə nailiyyətlər gətirib, amma insanın rahatlığını əlindən alıb. İnsanı həyəcanlara, stresslərə, depressiyalara salıb. Siz baxın, əsrlər qabaq depressiya adlı bir xəstəlik var idimi? Həyəcan adlı bir xəstəlik var idimi? İnsanlarda stress deyə bir şey var idimi? Onlar onun anlamını başa düşmürdülər. Birinə desəydin gülərdi, deyərdi, insan nəyə görə belə olsun? Amma bugün insanlara yol göstərənlər, məsələn, 80 il, 70-80 il bundan qabaq yaşamış böyük bir yazıcı, İslam ölkələrində o kitablarından çoxu yazılırdı, fikirləri var idi, özü də Əfşar nəslindən idi, Əfşarilərdən idi, Sadiq Hidayət adında bir adam idi, Fransada axırda intihar elədi, özünü öldürdü. Onun yazıları müxtəlif dillərə də tərcümə olunub. Bəzi yazılarını adam oxuyanda görürsən ki, bu Sadiq Hidayət insanları intihara sövq eləyir. Və bugün də görürsünüz, zaman-zaman bəşərin içində, bizim ölkəmizdə də olur bəzən, Allah yardım eləsin insanlara, insanlar intihara sövq olunurlar. Niyə? Elə adamların əsərlərini oxuyurlar, baxırlar, görürlər ki, bunların həyatı puçdur. Və o puç həyatını insanlara çatdırmaq istəyir. Puç həyatını insanlara çatdırmaq istəyir. Balaca bir müşkülə düşmüş adam artıq dünyanın sonu gəlmiş kimi onu göstərməyə çalışır. Və bu adamlar ədibanə, ədib şəklində, çox gözəl formada, ədəbiyyat baxımından cümlələrin quruluşu, filan mübtədası, xəbəri, yerləri, cümlələri bəzəmək çox gözəl surətdə öz puç ideologiyaların insanlara ötürürlər. Və bunu oxuyan gənc nəsil ya stressə qapanır, ya bu adam özü dünyada bunun kitabları oxunmaq ərəfəsində olarkən bunu dünyada oxuyurlar, bu adam özü gedir 2 dəfə intihara cəhd eləyir. Bir dəfə eləyir, özünü öldürənmir, ikinci dəfə gedir, özünü öldürür. Bu adam bəşəriyyətə nə ərməğan verə bilər? Mən bəzən ədəbiyyat oxuyuram, deyirəm, gəl biz bunları klassiklərimizlə müqayisə eləyək. Görək bunların ki, bunlar deyirlər, bezdim, yoruldum, dünya məni belə elədi, filan oldu. Bunu danışırlar və insanlar bunu çox gözəl surətdə qəbul edirlər, baxırlar. Dostlara bəzən mən bunu deyirəm, izləyicilərimiz də buna diqqət eləsin. Əgər baxasınız, biri bir dənə şeir yaza ki, deyə mənim bir dənə gözəl həyatım var, ilahi şükür sənə, sən mənə bir ailə nəsib eləmsən, övlad, dost, filan, pak ailə, ilahi şükür sənə, heç kim bu sözün dalıcı olmayacaq. Amma indi birdən biri bir şeir yazsın, biri də onun mahnı formasında oxusun, atdın məni, getdin, belə elədin, mənə xəyanət edin, hamı deyəcək mənim həyatımdan danışır. Niyə? Çünki insanlarda hələ düzgün formada psixologiya formalaşdırmayıblar özlərində. Və ona görə də insan gedib elə adamların dalıca düşürlər, gənc nəsil xüsusilə. Və ora düşəndə o bunlarda problemlər yaradır. İndi gəl bizim klassiklərimizə bax. Gəl məsələn biz Hafizi oxuyaq, Füzulini oxuyaq, Nizamini oxuyaq. Hafiz Şirazi deyir ki, mənəm ki şöhrə-i şəhrəm be eşq vərzidən.
Biri deyir, mənə bir dənə bəla gəldi, mən çöktüm da, mən düzəlmərəm. Sonra da gedirlər, bir-iki dənə də film tapırlar, baxırlar və qurşanırlar pis-pis əməllərə. O filmdə görürlər ki, onun da başına bu oyun gəlmişdi, bu pis əmələ qurşanmışdı. Mən də gedim, çarəmi orada, əslində o çarəsizlikdir. Gedim orada öz çarəsizliyimi göstərim. Amma gör, Hafiz nə deyir? Mənəm ki, şöhrə-i şəhrəm be eşq vərzidən. Mən deyir, o adamam ki, sevgidə mən məhşuram bütün şəhərə. Hamı deyir ki, heç kimi Hafiz kimi sevə bilməz. Heç kim onu kimi aşıq ola bilməz. Mənəm ki, didə nə yaludəm be bəddidən. Mənəm ki, didə nə yaludəm be bəddidən. Mən o adamam ki, gözümü pis görməyə, pis baxmağa, fikrimi pis düşünməyə məşğul eləməmişəm. Yəni, fikrimi məşğul eləməmişəm, deyim ki, bu nə daxil, bu bəla gəldi, məni tapdı. Düzdür, mən aşığam. Füzuli də yazdı da, bu Nizami də yazdı. Leyli Məzunlarında baxın, deyir, gətirdi atası Qeysi, dedi, sən aparıram Kəbədə, xəstəsən sən, Kəbə evində orada Allahdan istə, deyin ki, mənə şifa ver, Allah sənə şifa versin, sağalasan. Bu bilmir axı, özü xəstəyəm. Aşıq olanda insan, Əflatun deyirdi ki, eşq yeganə xəstəlikdir ki, xəstə ondan zövq alır. Bütün xəstəliklərdə xəstə deyir, ilahi, mənə sağalt. Amma eşq elə bir xəstəlikdir ki, aşıq deyir ki, mənə sağaldma. Gətirdilər Qeysi, Məzunu dedilər, denən ki, ilahi, mənə şifa ver Kəbədə. Məzunun elə demədi. Dedi, ya Rəb, bəlayı eşq ilə qıl aşina məni. İlahi, bu eşq bəlası ilə məni biraz da tanış elə. Birdən bəlayı eşqidən etmə cüda məni. Bir an belə, bir nəfəs çəkmək qədərində olsa belə, məni bu eşq bəlasından ayrı salma. Birdən atama qulaq asarsan, deyər buna şifa ver, məni sağaldarsan, aşiqliyim əlimdən gedər, belə olmasın. Hafiz də işarə eləyir. Hafiz deyir, mənəm şöhrə-i şəhrəm be eşq vərzidən. Mən eşqimə görə, aşiqliyimə görə bu şəhərdə məhşuram. Mənəm didə nə yaludə əm be bəddidən. Mən heç vaxt ilahi sənin mənə ayırdıqları var, pis gözlə baxmamışam. Deməmişəm, ilahi, niyə mənə bugün bunu göndərdin? Belə baxırdılar. Peyğəmbər birinin evinə qonaq gəlmişdi. Oturdu, o göyərçin saxlayırdı. Gördü, göyərçinin yumurtasından biri o taxçada göyərçin yumurta qoymuşdu. Peyğəmbər gördü, yumurta oradan qopdu, oradan sürüşdü, düşdü yerə, amma qırılmadı. Qırılmalıydı. Rasulullah təəccüb elədi, bu niyə qırılmadı? Niyə qırılmadı? Əslində o Peyğəmbərin əmniyyətindən də ola bilər o niyə qırılmamağı. Peyğəmbər baxdı, bu ev sahibi dedi, ya Rasulallah, bizdə belədir, bizə bəla gəlməz. Uzun zamanlardır bizdə belə şeylər olmaz, heç nə olmur. Hələ Peyğəmbərin nuraniyyətini hiss eləmədi, heç əmniyyətini hiss eləmədi. Hələ bundan da qafildir ki, bizdə heç nə olmur, işimiz hələ hər şey qaydasında gedir. Peyğəmbər durdu, evdən çıxdı, dedi, əgər sizə həqiqətən çoxdandır bir şey nazil olmursa, bir bəla falan gəlmirsə, demək, onda Allahın sizinlə işi yoxdur. Sizin işiniz həmişə yaxşı gedirsə, Allahın da sizinlə işi yoxdur, sizi dünyavızda öz başına buraxıb. Bəzən görürsən, Allahın bəlaları nemətdir insanlar üçün. İnsan o bəladan qorxub, stresə düşməməlidir, həyəcana düşməməlidir, çətinliyə düşməməlidir, depressiyaya düşməməlidir. Hafiz deyir ki, mən Allahdan gələnə pis baxmıram heç birinə. Sonra deyir, bəlakeşim. Bəlakeşim o məlamət bebinim o xoş başim. Biz bəla keşiyim o, məlamət bebinim o, xoş başim. Biz bəla çəkərik, məlamət, yəni namülayimat, ruhumuzla, zövqümüzlə düz gəlməyən bəzi məsələlər ki, istəməzdik belə olsun, onlar da gələndə gələr, amma biz xoş başim, biz sevinərik, xoş olarıq. Niyə? Ki, dər təriqət-i ma kafirist rəncidən. Çünki bizim yolumuzda, təriqətimizdə incimək kafirlik, məşuqdan incimək kafirlik. Gərək bizim təriqətimizdə sənin sevgülün sənə bir şeyi rəva bilirsə, gərək ondan inciməyəsən. Bir dənə də Hafiz deyir, dəhşətli surətdə qəzəldir. Ey ki, əz kuçeyi məşuqeyi ma mi gözəri. Ey o şəxs ki, bizim sevgilimizin küçəsindən keçirsən. Çox dəhşətli beytdir bu. Baxəbər baş ki, sər mi şikənəd divarəş. Ey o kəs ki, bizim sevgilimizin küçəsindən keçmək istəyirsən, bil, bizim sevgilimizin küçəsinin divarı insanın başını yarır, başını yaralayır.
Bu bilirsiniz nə deməkdir? Yəni demək istəyir ki, bizim sevgilimizin küçəsi Allaha ibadət eləyən küçədir. Yəni Allaha ibadət eləyənlər o küçəyə yığışıblar. Allahdan məqsəddir burada. Sevgilidən məqsəd Allahdır. Bizim məşuqəmizin, sevgilimizin küçəsi ki, Allahın küçəsidir. Ora yığışanlar da ancaq Allaha pərəstiş eləyənlərdir. Və orada birdən gələrsən, başına bir bəla gələr, durub orada deməyəsən, mənim başıma niyə bu bəlalar gəldi? Bu Hüseyn İbn Əlinin yoludur. Mən bir beyt yazmışdım o vaxtı. Burada vadidə bəlalar doludur, qorxuludur. Burada vadidə bəlalar doludur, qorxuludur. Bu Hüseyn İbn Əlinin yoludur, qorxuludur. İmam Hüseyn İslamın yoludur. Orada adamın başı sınar, adamın qolu sınar. Orada insan bəlaya dözməyəcəksə, o vadidə nə işi var o insanın? Əhl-i Beytin yolu, Allahın küçəsi. Hafizin bir dənə başqa beyti də gözəl bir beyti var. Deyir, در کوچه ما شکسته دلی میخرند و بس بازار خودفروشی در آن کوی دیگر است. Deyir, bizim küçədə, məşuqəmizin küçəsində qəlbi sınıqların sınıq qəlbinə müştərilər var. Yəni Allah insanın sınıq qəlbinin müştərisidir. Qəlbi sınıqların sınıq qəlbini alırlar. Ancaq, yalnız bu qədər. Bazar-ı xudfuruşi dəran kuy digər əst. Özün göstərmək istəyənlər, təkəbbür eləmək istəyənlər, o başqa yan küçədədir onların yeri. Əgər istəyirsən özünü göstərəsən, təkəbbürlə özünü satasan, özünü göstərəsən, mən buyam insanlara, onu satmaq istəyirsənsə, ged yan küçəyə. Burada qəlb, qırıq qəlbli insanların qəlbinin qırığını alırlar. در کوی ما شکسته دلی میخرند و بس بازار خودفروشی در آن کوی دیگر است. Hafiz Şirazi deyirdi. Yəni deyir, bizim məşuqimizin, bu beytdə də deyir ki, məşuqəmizin küçəsindən keçmək istəyənlər bunu bilsin. Məşuqəmizin küçəsinin divarı belə divardır. Oradan bir kərpic qopar insanın başını yaralaya bilər. Yəni bu dünyada Allaha bəndəlik eləmək istəyirsənsə, unutma. Allah səni bu dünyaya gətirib, bu dünyanı da Allah yaradıb və bu dünya maddə dünyasıdır. Maddi dünyadır. Maddədə təzahüm var. Sənin başına bəlalar gələ bilər. Yaşayan insan qocalan valideynin itirəcək. Yaşayan insan bəlalara tuş gələcək. Yaşayan insan xəstələnə bilər. Yaşayan insanı döyə bilərlər. Yaşayan insan məhbəsə düşə bilər. Xüsusilə zindandakı qardaşlar, əzizlər. Mənim yaxın qardaşlarım var, bizi zindanlarda izləyənlər var, bəzən sifariş göndərirlər, mən onlara buradan bu sözü deyirəm, əziz qardaşlarım, əsir ola bilər bir nəfər, bizim sözümüz ona çata bilər, çətinlikdə ola bilər, xəstə ola bilər, bizi dinləyə bilər. Bilmək lazımdır, bu dünya bəlalarla dolu dünyadır. Hələ ona görə də deyir, əl-bəlau lil-vəla, bəla vəlayət sahibləri üçündür. Bəlanın ən çoxu Peyğəmbərə vilayəti olanlara, imamlara nazil oldu. İndi bizə gələn bəlalar, onlara gələn bəlaların yanında qısa bir bəladır. Bu bəlalarda insan stresə düşüm da, mənim həyatım qutardı, mən bundan sonra da yaşaya bilmərəm. Hələ heç bəla bilməyən insan, mən bir xanımı istəyirdim, onu mənə vermədilər də, mən bundan sonra ailə qurmayacam. Yaxud mən bir dəfə getdim, alver elədim, şikəst oldum, sərmayəm əlimdən getdi, da bundan sonra mən alver eləmərəm. İnsanlar görsən, bir dənə balaca bir məsələ bunları büdrədir və onu böyük qələmə verirlər və həyatların özləri qaraldırlar. Sonra da başlayırlar həyatların qara kimi göstərməyə və həyatların qara kimi göstərdikcə daxildən hissiyat başlayır bunları həyatların qaraldmağa. İnsan necə düşünürsə elə yaşayır. İnsan əgər gözəl düşünürsə həyatı gözəlləşir. Hafiz ona işarə edir, deyir, bəla keşiyim o, məlamət binim o, xoş başim. Biz bəla çəkərik, məlamət görərik, dannaq görərik, amma xoş başim, xoş olarıq həmişə. Ki, der təriqət-i ma kafirist rəncidən, bizim təriqətimizdə incimək özü də kafirliyidir. Allahdan incisin, küfrə mübtəla olarsan. Deyir, deli biğəm dərin aləm nə başəd, əgər başəd, bəni Adəm nə başəd. Bu dünyada qəmsiz, kədərsiz heç bir ürək olmaz. Əgər olsa, o insan ürəyi olmaz. İnsan ürəyi qəmlidir. Bütün insanların ürəyində qəm var. Çalışmaq lazımdır ki, bu qəmlərlə yola gedə biləsən. Yola gedməyin yolu nədir? Allah təbarək və teala buyurur. Deyir, əgər istəyirsənsə,
istəyirsənsə rahat bu dünyada yaşayasan, qəlbivə səkinə nazil olsun, doğru düzgün yaşaya biləsən, o səkinəni Allah nazil eləyə bilər qəlbə. Qəlbivi Allah rahatlandıra bilər. İstəyəsən, yox, mən bəlaya tuş gəlməyim, yox, mümkün deyil. Bütün dünyaya gələnlər yaxınlarını itirirlər. Sən yaxın itkisindən böyük bəla olmaz. Bu dünyanın işi budur. Bu dünya bu işləri ilə məşhurdur. Deyir, dünyadır bura, möcüzələrlə doludur, ətrafdakı xariqələrlə doludur. Çox sevdiyim insan məni tərk eylədi, getdi. Ömrün gülünü qönçə ikən iylədi, getdi. Son mənzilə son kəlmələrin söylədi, getdi. Bağlanma, bu yer cazibələrlə doludur. Sən özünə cəzb eləyər, bağlanma. Bu yer cazibələrlə doludur, dünyadır bura. Möcüzələrlə doludur, ətrafdakı xariqələrlə doludur. Zalım mən üçün gör necə bir hilə yaratdı. Qarə saçımı gör necə bir vaxtsız ağartdı. Qardaş qəmi, dostun qəmi dünyamı qarartdı. Yəni ki, ömür qüssə-kədərlə doludur, dünyadır bura. Möcüzələrlə doludur, ətrafdakı xariqələrlə doludur. Allaha ibadətdədir barmaq sayı insan, amma belə dünyasa bəşərlə doludur. Hər kim Allaha ibadət, itaət edirsə, Allah onun qəlbinə bu bəlaların içində bir səkinə və rahatlıq nazil eləyir. Həmən insan aramlıqla, rahatlıqla, qəm-qüssə ilə yola getməyi bacarır. Qəm-qüssəni, kədəri, müsibətləri yola verməyi bacarır və onların müqabilində sınmır, düz durmağı bacarır. Allah təbarək və teala buyurur, Əla bi zikrillahi tətmainnul qulub. Agah olun, Allahı xatırlamaqla qəlblərinizə səkinə daxil olacaq, rahat olacaqsınız. Mübarək Ramazan ayı Allahla pozduğumuz əhdlərimizi yenidən bağlamaq üçün ən gözəl aydır. Allahla öz aramızda olan yırtdığımız ismət pərdələrin təzədən bərpa eləmək üçün ən gözəl aydır. Dualarımızı Allaha tərəf yüksəltmək istəyəndə onun qarşısını alan günahlarımızı əfv elətdirmək üçün dualarımızı həbs eləyən günahlarımızı aradan aparmaq üçün ən böyük fürsətdir mübarək Ramazan ayı. Allahla ünsiyyət qurmaq üçün ən gözəl fürsətdir mübarək Ramazan ayı. Nemətlərimizi dəyişən, Allahın bizi üçün ayırdığı gözəl nemətləri bəzi əməllər eləməklə onları dəyişib, günahlarımız onları neqmətə çevirir, bəlaya çevirir. O nemətləri aradan aparır. O günahları əfv elətdirmək üçün ən gözəl fürsətdir mübarək Ramazan ayı. Allahdan istəyirəm bu ayın ehtiramına, bu ayın şəhidi olan Əli ibn Əbi Talibin ehtiramına Allah bütün günahlarımızı əfv eləsin, aqibətimizi xətmi bi xeyr eləsin, nəslimizə, nəvəmizə, nəbirəmizə əhl-i beyt düşmənçiliyi qismət eləməsin, nəsib eləməsin. Allaha and verirəm, Həzrəti Vəliyə Əmr-i Müsliminin, Həzrəti Vəliyə Əsrin ehtiramına Allah təbarək və teala bizim, özümüzün, ailələrimizin, gələcək nəsillərimizin üzərindən bütün bəlaları uzaq eləsin. Allaha and verirəm, Həzrəti Höccət əleyhissalamın ehtiramına bizi namus dərdi ilə, dost dərdi ilə, cavan ölümləri ilə imtihana çəkməsin. Vəssalamu aleykum və rəhmətullahi və bərəkatuhu.